şeklinde değil, nezim şeklindedir. Özünde öz şehrin özü diyecek. Onu hemçinin beni mecbur edip öz şehrine okutturup beğenmeyip sonra özü gelip özü hayatımızda geçeşe ifa edip ve YouTube'da okuturma, oturtmaya icazı verin. Adalet hemçinin bundan sonra Tofiq müəllim demeli dedi yok Sabir müəllim ben çok çok sənətli filmlere bakmışam. Senin hükmen ömrüm günüm senetli filme çevrilmeli. Ay adalet kadanalım boşuna dönüm. Bu kitabı bir hafta yalvarmışım. Bir hafta yalvarmışım. Ne diyor hey olabilmez. Falan kes falan kes falan kes hakkında olup ancak sizinki daha geniş olacak daha mezmun olacak. Çünkü siz orbitten çıkarak risklerden kenara da gitmiş o miqyasda tanınmış el oğlumuzsunuz. Ben iyiyim çok ölçtüyük piştüyük. Dedi ki bunun ötesinden gelse gelse ancak Miraslan müəllim gelir. Bu badəni içək, bu günün tələbkarı olan Aşıq Ədalət Dəli Dağlının və o cümlədən onun arzu istəyini reallaşdıracaq Miraslan müəllimin. Hər ikisinin sağlığını mən bir-birindən ayıra bilmərəm. Çünki bunlar bir sənətli filmin... Miraslan müəllim sonra mənim sağlığım. Sağ olun, sağ olun. Yox, siz tələb eləmişsiniz, sonra bu kişi olur, icra eləyir. Mən arzu... Buyurun indi, qoy mən bir dəm gəlir, söz deyim Sabir müəllim, icazənlə. Qadanızı alaram sizin. Sabir müəllimin 10 ildir tanıyıram, hörmətli məclisdəyik, xoş gəlmişsiniz, xoş gördük. 10 ildir Sabir müəllimin bütün xasiyyətlərin, avtobiografiyasını mən özümdə həzm eləmişəm. Mən bir həftədə bu kişiyə yalvardı, bəlkə də 70 yaşı var, ömründə bəlkə də bir 10 adama eşitməyək. Çünki düz adamın dostu az olar. Sabir müəllimə bir həftə yalvardım, ideyanı verdim, yəni biraz yekəli çıxmasın. Düz, elədir. Yedəşi yox, dedim, yox, belə bu aparatla çək, bu aparatla çək, bu qalacaq ev lent olacaq. Amma sizin sənətli filmə çəkilməyiniz qoy Azərbaycan televiziyasının qızıl fondunun arxivinə geçsin. Qoy bizim gələcək nəsillərimiz də, balalarımız da bilsin ki, Azərbaycan belə bir Azərbaycan elmində hegemon bir şəxsiyyət yetişdirir, alim yetişdirir. Təşəkkür edirəm. Mən təşəkkür edirəm Sabir müəllim, bizi eşitdiyinə görə. Doğrudan da siz ona layiqsiniz. Siz həmi bir gözəl insansınız, haqqı həzm eləyən insansınız, elə bilmirsiniz həzmi. Haqqı sevən insansınız. Mən sizin sağlığınız, Allah sizə uzun ömür, möhkəm can sağlığı. Bu gözəl Azərbaycan elmindən əski olma, yaradıcılığınızda yeni-yeni uğurlar arzulayıram. Dayan. Xahiş eləyirəm. Tofiq müəllim və həyat yolda Şafət xanım başda olmaqla balaları eşitsin, nə yazmısınız? Öz dilinizdə nə eşitsinlər? Doğru sazdan deyərəm, olarmı? Nə deyirəm, mən bəs. Sağ olun, Miraslan, sağ olun qadas. Sizin sağ olun. Amma oğlu sağ ol, ay Tofiq. Sağ ol qadar. Sağ ol, üstad. Sen ne danışsın? Yoksa eşine gitmeyeceğim. Həmişə xoş günlərində, sıra kəlmişəyik, həmişə də qoşdurak çəkdik, ona böyük can sağlayıq. Keç ərəfdən, bu görsək, keç onun laqqı, onun kiçiyi, onu çox istəyirik. Sabir müəllim. Belə, nəxin, gün çıxı, adıma bir kizim elə deyim. Mən də Sabir müəllimi təbrik edirəm, can sağlığa arz edirəm. Sabir müəllim böyük insandır, xalqa yararlı bir insandır. Xalqın həmişə, nətər deyim, qayğısını çəkən bir insan olub. Biz də Sabir müəllimin yəni, həmişə bir neçə mahnıların oxumuşuq. Özü bu mahnıları istəyib biz də oxumuşuq. Təbrik edirik Sabir müəllim. Uzun ömür can sağlar. Mən də səmimi qəlbdən təbrik edirəm Sabir müəllimi. Çox az müddət oldu tanıdım.
Bəmmə mənim üçün şərəf oldu. Çox vətənpərvər. Əsr Azərbaycan pərəst. Əsr Azərbaycan. Millətini sevən. Çox millətini sevən. Xalqına düşkün. Maşallah olsun. Yaxşı ki var yanımızda. Allah can sağlığı versin. Amin abi. Sağ olun, sağ olun. Mənim əzizlərim, bayaq dedim ki, Ədalət Dəli Dağlının Sabir müəllimdən sarı ürəyi doludur. Və o, bədahətən gələn şeir yazıb. Valla, valla, billa, mən nə deyim, o adam o mövqəyə layiq olsam özümü xoşbəxt sanıyaram. Ancaq Şəmkir rayon Aqsaqqallar Şurasının sədri Bilal müəllim deyir ki, bütün hamısını elə ifadə edib ki, bizim deməyimizə söz qalmayıb. Buyurun, Ədalət müəllim, özünüz öz sazınızla həmin şeirinizi. Pardon, dur burada. Mən sazımla, sözümlə, müqəddəs bir sənət dünyamla, Dədə Qorqud dünyamla, sənətimlə bizim Azərbaycan Respublikasının görkəmli şəxsiyyətlərindən olan xətirin çox istədiyim aqsaqqalımız, hörmətli professor, akademik Sabir Tağıyevin bugünkü 70 illiyin təbrik edirəm. Təşəkkür edirəm. Bəli, Sabir müəllim doğrudan da əsl insandır, əsl alimdir. Allah onu Azərbaycan elmindən əski eləməsin, uzun ömür, can sağlığı versin və yaradıcılığında yeni-yeni uğurlar arzulayın. Və o kişinin şərəfinə, hörmətli akademikimizin şərəfinə bir parça bir gərayli yazmışam. Əgər onu vahidlisə qabül eləsin. Buyurun, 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 buyurun. Siz nə var? Sabir müəllim Hatəm kimi qut çörəkli səxavətli Sabir müəllim çox sağ ol şan şöhrətə baş əyməyən Haqqını haqqa verməyən cəsarətli Sabir müəllim. Əlləriniz var olsun, diliniz var olsun, ömrünüz uzun olsun, var olasın. Əsl alim Əsl insan, təlatümlü bir ümmansan, dərd əhlisən, dərd qanansan. Saz pozul deyib, onlar təzdən çalıb. Dönə, dönə bilmişsəm, ben? Ya. Mən sazımla, sözümle, müqəddəs bir sənət dünyamla, xətirin çox istədiyim, xalqımızın layaqətli, şəxsiyyətli kişilərindən olan hörmətli alimimiz, professorumuz, akademikimiz, çox hörmətli Sabir Tağıyevin bugünkü mübarək 70 yaşını təbrik edəyəm. Çox sağ olun. Allah, Sabir müəllim, sizə uzun ömür, can sağlığı versin. Azərbaycanımızın elmindən əski olman, Azərbaycan elmindən əski olman, sizə yeni-yeni yaradıcılıq uğurlar arzulayıram. Və sizə bu gözəl simanıza, gözəl işlərinizə, gözəl şəxsiyyətinizə mən də
ürəyimdən gələn bir neçə bənd şeir yazmışam Cəraili. Onu bizdən təhvil almanızı xahiş edirəm. Çox minnətdaram. Çox sağ olun. Hamınız xoş. Sağ olun. Əzəmətli Sabir müəllim Hatəm kimi qut çörəkli Səxavətli Sabir müəllim Yaşan, əlləriniz var olsun Baş əyməyən Dediyi sözdən dönməyən Haqqı da haqqa verməyən Cəsarətli Sabir müəllim Əsl alim Əsl insan Təlatümlü bir ümmansan, dərd əhlisən, dərd qanansan, ləyaqətli Sabir müəllim. Əlləriniz var olsun, çox sağ olun. Yaşan. Çox sualləriniz var olsun. Hər bir işin gəlir xoşa. El bəyənir, çəkir başa. Dosta, qohuma, qardaşa çox diqqətli Sabir müəllim. Ay ədalət, nər kişidir. Baxma, biraz kür kişidir. Oğludur, ər kişidir, ər qeyrətli Sabir müəllim, cəsarətli Sabir müəllim, səxavətli Sabir müəllim, ləqətli Sabir müəllim, şəxsiyyətli Sabir müəllim. Təbrik edirəm, eşq olsun hörmətli akademikimizə. İcazə verin, dayan bir dəqiqə. Yox. Ay, bir dəqiqə yox, ay, bir dəqiqə tələsmə. Tövbə qoymaq, mənim yox. Onda bir dəqiqə tələsmə. Hə, sağ olun, yox Çox sağ olun. Əlləriniz də var olsun. Qəlbiniz də var olsun. Ürəyiniz də həmişə təravətli olsun. Yaradıcı olsun. Sizin şəxsiyyətinizdir. Mənim ürəyim gəlir. Çox sağ olun. Çox sağ olun. Ürəyim qazanır. Çox sağ olun. Yaxşı sözümü eşitdim. Minnətdarım. İcazə verdim bu ideyə. Bunamsız sizin sayənizdə. Öpürəm. Mən təşəkkür edirəm. Qarşılıqlıdır. Pandemiyada qoyaq onu yerləşdirək. Pandemiyada çox öpüşürəm. Ürəkdən gələn sözlərindən sonra gəldi dağ. Bəli. Siz onu özünüzə ləqəb götürmüşsünüz. Ədalət Dəli Dağlı. Kəlbəcərdədir o Dəli Dağ Kəlbəcərdədir, düzdür. Babanın tezisidir. Bundan sonra Ədalət Dəli Dağlının bu formada mövqeyindən sonra icazə verin diqqətinizə bəzi məqamları çatdırım. Mənim yazdığım şeirlərə və mənə yazılan şeirlərə musiqi bəstələyən bəstəkar da buradadır. Oktay Hacıyev. Hədsiz dərəcədə gözəl muğam ifaçısıdır. Həmçinin yaradıcı, bəstəkar yoldaşdır. Çox təəssüf, bunun əməyi qiymətləndirilməyib, bununla bağlı çox gərginlik aparmışam. Lakin buna baxmayaraq, bunun yazdığı musiqi Nəcibə xanımın rəhbərliyi elədiyi Ceyranbatan Musiqi Məktəbinin kollektivi tərəfindən həmişə yüksək qiymətləndirib. Bugün Oktay Hacıyev də burada iştirak edir.
Nəcibə xanımın rəhbərliyi elədiyim musiqi məktəbinin kollektivi Məlik müəllim başda olmaqla Natəvan xanım ondan sonra kim? Əfqan qardaşoğlu, qardaşoğlu da buradadır. Onlar indi bu musiqidən sonra istər istəməz Oktay'ın yazdığı Sabir Eloğlu mahnısını orada səsləndirə bilərsinizmi? Oradan da bir xoş səda gəlsin. Mümkündür mü Natəvan xanım? Gəlsin də bu yaxın olur. Yox, xahiş edirəm. Xahiş nədir? Oktay Hacıyevin bir bəstəkər kimi, bir gözəl insan kimi, ailə başçısı kimi, qeyrətli, namuslu, şərəfli, ləyaqətli, vətənpərvər Eloğlu kimi, bütün Azərbaycan xalqının milli xarakteri xüsusiyyətlərini musiqidə çalar şəkildə verməyə çalışan bir bəstəkar kimi sağlığına. Həmçinin onun yaratdığı sənət əsərinə həyat verən, səs verən, həyata bəxş eləyən Nəcibə xanımın başda olmaqla Ceyramatan Musiqi Məktəbinin kollektivinin sağlığına, o cümlədən Məlik müəllim və Natəvan və bizim qardaş oğlumuz orada Əfqan iştirak edir. Qocalıqdan da Əfqan, incimi ilə ondan qadan alın sənin. Siz sağlığınıza. Oktay nə demək istəyir desin, qalan orada o bir mahnını görək səsləndirə biləcəklərim. Buyurun Oktay müəllim, söz sizindir. Allah nə bilsin, söz demək bacarım yoxdur. Amma nə demişsinizsə, çalırmışam canla başla yenə edirəm. Nə qədər bəyənilib, bəyənilməyib, onu dinləyici bilər. Mən deyə bilmərəm ki, mən yazdığım musiqi hazır tərzdədir. Mən onun ifaçılarına dərin minnətdaram. Gözəl, özü gözəl, sözü gözəl, səsi gözəl, Natəvan xanım da sağlıq içirəm. Bunların kalitini sağlıq içirəm. Allah olan canı sağlıq içirəm. Sən də ki, böyük olanasan, 70 yaşını, gələcəkdə 100 yaşı gedirik. Təşəkkür edirəm. Başqardaş, fəaliyyətə. Natəvan xanım, vəziyyət necədir? Yatırsın, ha. Azərbaycan üzrə. Sizin kollektivin sağlığına, Oktay müəllimin sağlığına və Nəcibə xanım başda olmaqla sizi xüsusi vurğulayırıq. Oldu? İndi xahiş edin mübarək. Yaşar, buyurun Atavan xanım. Nola dostların məkanı Sərikovi yar aləydi Nola dostların məkanı Sərikovi yar aləydi Yaşar Nə ürək edəydi təşviy Nə göz intizar olaydı Hər içində şadimanlıq sürər daima hökmür Allah Yaşan Çok sağ olun, Natəvan xanım.